Hər kəs salam. Toxluqlar <coughs> <coughs> ehtiman əzərsən davam edirik. 20-yə qədər gəlmişdim videoda. Digərləri davamına baxacaq. Bir şey qatladım ki, rəy bölməsinin bölməsində biraz xoşa gəlməz rəylər görürəm. Yəni necə xoşa gəlməz? Tənqid olar. Əlbəttə ki, olar tənqid. Məsələn, tənqid necə olar? Məsələn, deyə bilər belə tənqidləri olub. Deyə bilər ki, əvvəldən həll yazılmasın, belə həllər yazılmasın əvvəldən falan. Belə tənqidlər ola bilər əlhal. Və yax da nə bilim hansısa bir yerini, hər hansısa bir sözü səhv deyirəm, hə. Sadəcə elə rəylər olur ki, məsələn elə rəylər olur ki, bu bölməni get öyrən, sonra gəl b yazırsan. Belə deyir, cəmaata öyrədəsən deyə bu xoş gəlməz rəylərdir, mən belə düşünürəm. İndi siz də baxarsınız. Hə, nə isə çox vaxtınızı almayım. 21-ci sual. 21-ci sualda rəqəmlərin köməyi ilə verilmiş bu rəqəmlərin köməyi ilə 0-dan 6-ya kimi Gəmələ, hər biri ən çoxu bir dəfə iştirak etməlidir. Bu nə deməkdir? Fikir verin. Bu cümlədə ola bəlkə ki, kimsə başa düşməsin. Hər biri ən çoxu bir dəfə iştirak etməklə. Yəni fərqli rəqəmləri fərqli olmalıdır. Yəni rəqəmləri fərqli olmalıdır. Bunu demək istəyir. Hər biri ən çoxu bir dəfə iştirak etməkdir. Rəqəmləri fərqli olmalıdır. Necə? 3 rəqəmli, 3 rəqəmli 12, 123 dənə rəqəm olmalıdır. Cüt ədəcə yazmaq lazımdır. Yəni ki, sonu bunun 0 4 cüt rəqəmlər hansıdır? 0 2 4 6. Bunlardan biri olacaq. 0 2 4 6. Bunlardan biri. İndi bunun üçün 4 dənə ehtimal var. Mən nə bilmə, o axırdə 0 da, 4 də, 2 də, 6-dır. Birinci ehtimalda, birinci halda. Yazacağam ki, axırına 0. Fikir verin, qoymuşam. Axırına 0 qoyduqda mənim 2 dənə rəqəm qaldı. Bir əvvələ yazmağa, bir də sona yazmağa. Və e, dadəsi da ortaya yazmağa. Sona 0 yazmışam, üç ədədli. Birinci alımda mənim Əvvələ yazacağım ədəd 0 artıq istifadə olunub da, 0-dan 6-ya kimi idi. 6-lıq rəqəm qalıb. 1 2 3 4 5 6-dan biri. 6-sını yazacam, 6-dan da birini yazacam. İkinci yerə rəqəmləri fərqli din işləxmə. Artıq bir dənə ədəd azalacağam, eləcə 5 dənə ədəd rəqəm. Yəni elə bilin ki, məsələn 2-ni istifadə etdim. Qaldı mənim əlimdə nə? Eee, demək, 2-nə 0 istifadə olundu. Qaldı səndə 1 3 4 5 6. Yəni 5 dənə rəqəm qaldı. Ona görə bunlar vurma prinsipi ilə həll olunacaq. 6-nı 5-ə vurduqda 30, hal buradan gəldi. 30 vəziyyət buradan gəldi. İndi ikincidə maraqlı yerdir. Əgər sonu 2 olsa, sonu 2 olanda da düz ədəddir bu. Əvvələ yazacağım ədəd 0 ola bilməz. Çünki 0-la ədəd başlamır. Ona görə mənim əlimdə qalan 6 dənə ədəddən 5-ini yaza bilərəm bura. 0 xaricdir. 5-ini yazdım. 6 ədədim var idi. 5-inin 5-indən birini yazdım daha doğrusu. 5-indən birini yazdım. 6 ədəddən 5-indən Ə, e, deyək ki, 6 ədəddən birini yazmışam əvvələ. Yəni ki, 0 xaric. Neçə ədəd qalıb? Təzədən 5 dənədir qalıb. O 5 dənə ədəddən də birini mən ikinci yerə ortaya yaza bilərəm. Ona görə 5 vurulsun 5, 25 dənə hal oldu ikincidə. Həmçisə bu digərlərlə də aiddir. Yəni 0 e, axırı 4 olanda da 5 vur 5 olacaq. Axırı 6 olanda da cüt olacaq 5 vur 5 olsa 25, 3 dənə 25, yəni 75, burdan da 30. 105. Ümumi olaraq bunlar toplanacaq, çünki ayrı-ayrı -ayr hallardır deyə, bunlar toplanır. Eyni zamanda baş verəndə vurulur. Ona görə 75 30 sənin cavabın olacaq B variantı 105. 22. 22 də bu tip sualdandır, eynisidir demək olar. 0-dan 6-yə kimi ədədlərdir, rəqəmlərə eyni verib və burada bir şərt verib ki, rəqəmlər təkrarlanana bilər. Düzdürmü? Rəqəmlər təkrarlanana bilərsə Neçə 3 rəqəmli cüt ədəd yazmaq olar soruşursa, onda sənin halın necədir? Məsələn, axırı 0 olsa, sona 0 olsa cüt ədəddir. Əvvələ mən 7-sindən <coughs> 7-sindən 7-sindən min də yaza bilərəm, amma 0 yaza bilmərəm axı. Ona görə 6-sindən 1-ni yazmalıyam məcbur. Amma ortaya istədimi yaza bilərəm. Yəni 0-dan 6-ya kimi rəqəmlərdən 7-sindən istədimi yaza bilərəm. Çünki rəqəmlərin fərqli şərti verməyib, rəqəmlər eyni ola bilər. Ona görə sənin 6 * 7 halı yaranır burada. Yəni 42 1-ci haldır. 2-ci halda, 2-ci halda, halda. Mən ayır axıra 2 qoymuşamsa, son rəqəmi 2 isə, əvvələ yenə 0 yaza bilmirəm deyə 6 dənədən birini qoymalıyam. 1 2 3 4 5 6 bundan birini. Amma ortaya 0 yaza bilər, amma hər birini yaza bilər, ikisini də yaza bilərəm deyə rəqəmlər nə ola bilər axı? Ona görə 7 dənə hal var. Və bu prinsiplə 2-ci, 3-cü hallarda da 6 vuruq 7 yaranır. 4 dənə 42-nin sənə 162 daha doğrusu 168 cavabını verir, olur E variantı. 23. 23-də bizə deyir ki, hər iki rəqəm cüt olsun. Yəni cüt rəqəmləri də sənə burada verib, cüt rəqəmləri də verib 0 2 4 6 8 olan neçə iki rəqəmli ədəd yazmaq olar? Rəqəmlər fərqli demir ki. Demir. Düzdürmü? Rəqəmləri fərqli sözü demir. Ona görə istədimi yaza bilərəm, təkrar da yaza bilərəm. Amma burada bir şey var. Əvvələ 5 dənə rəqəmdən birini yox 4 dənə rəqəmdən birini yaza bilərik çünki 0-la nədən başlamır. Cüt ədədlərimiz 0 baxır. Deməli əvvələ mən 5 dənə ədəddən birini yox, 4 dənə ədəddən birini seçməliyəm. Ə e, amma ikinci rəqəm kimi, ikinci rəqəm, ikinci rəqəmin ikinci rəqəmi, rəqəmi kimi mən həmin 5 dənə cüt ədədim 5-indən birini seçə bilərəm. 0 axırda da ola bilər. Ona görə 4 * 5 eyni də ola bilər, hətta eyni də ola bilər. Məsələn əvvəli 1 yazmışısa dadols bir bizdə yoxdur. Məsələn, əvvəldə 2 yazmışdısan, axırədə 2 yazsa 22 də ola bilər bu cavab. 2 rəqəmli ədəd. Düzdürmü? Ona görə əvvəldə 4 dənə seçim, yəni 0 ola bilməz. İkinci yerə istə istədiyimi seçə bilərəm 5 dənə seçim. 4 vur * 5 vurma prinsipindən 20 cavabı C variantı. 24. 24-də bizə deyir ki, 1 1 5 6 rəqəmlərindən istifadə edə, rəqəmlər təkrarlanana bilər bütün dörd rəqəmli ədədləri sayıntıb. Ona görə mə birinci yerə dördündən birini yaza bilərəm, ikinci yerə dördündən birini yaza bilərəm. Təkrar ola bilər də. Birinci yerə 5 yazdımsa, ikinci yerdə də 5 yazıram, üçüncü yerə 5, axırına da 5. Təkrar ola bilər. Ona görə birinci, ikinci, üçüncü, dördüncü yerlər dörd rəqəmdən dördündən birini seçə bildiyim üçün 4*4*4*4, yəni bu e, hasil tapılır, eləyir 256 D variantı. 25. deyə bütün rəqəmlərdən neçə? Bütün rəqəmlər, yəni ki, 0 daxil. Eee, bir də 9. Bu rəqəmlərdən 0, 9 aralığında olan rəqəmlərdən 0, 9 daxil. İstifadə eliyib, rəqəmləri fərqli şərti verib. Eyni rəqəm ola bilməz. 3 rəqəmli ədəd yazmalıyıq. Rəqəmləri fərqli 3 rəqəmlərdən. Birinci yerə 0-la başlayan ədəd yaza bilmərəm. 10 dənə rəqəmim var. 0-dan 9-a kimi 10 dənə rəqəm var. Birinci yerə 0 yaza bilmərəm. 10 dənə yox, 9 dənə rəqəmlərdən birini seçib qoymalıyım. İkinci yerə artıq mən sıfır qoya bilərəm axı. Eləlik ki 10 dənə rəqəmdən birini qoydumsa 9-u qalıb. İndi 9-undan seçim eləyə bilərəm yenə ikinci yerə. Amma artıq üçüncü yerə 9-dan bir artıq istifadə olunub, 8 dənə rəqəm qalıb, 8-indən birini qoya bilərəm. Ona görə bu ədədlər bir-birinə vurulur. 9 dənə seçim, 9 dənə seçim, 8 dənə seçim. 9 * 9 = 81 * 8 = 648. Yəni 25-ci sualda cavab olacaq B variantı. 26 26-da bizə seçim seçimlə bağlı bir məsələ də soruşur. Seçim olarsa, aranjiman və ya kombinasiyondan istifadə olunur. Aranjimandan nə vaxt istifadə olunur? Aranjimmandan hallar çoxaldıqda istifadə olunur. Nə qədər çox hal varsa aranjimandır. Hallar kiçilirsə kombinasiyondur. Burda indi fikirləyin. Deyək 10 nəfər var. Bundan 3 nə 3 növbətçini seçmək lazımdır. 3 növbətçini seçmək lazımdır. Düzdürmü? Növbətçilər fərqli deyik, mənə lazım ki, növbətçi olsun da. Ona görə, məsələn, mən 3 də növbətçini Əli vəri, Pili vəri seçmişəmsə, mən Əli ilə Vəlinin yerində isəm, orada heç bir baş, hal baş verməyəcək, eyni üsul olacaqdı elə. Eyni bir 3 nəfər olacaq. Ona görə mənim hallarım bir-birinə şey azalacaq axı. Ona görə kombinzon olacaq. Yəni kombinzon 10 nəfərdən 3 nəfəri seçəcəm. 10 nəfərdən 3 üstəfər. Kombinzon ondan üçün də hesablama qaydası 10 * 9 * 8 aşağıda da 1 * 2 * 3. Bunları ixtisar edib 120 alacağıq. Olacaq cavabımız D variantı 26-cı sualdır. 27. 27-də maraqlı sualdır. Deyir ki, fərqli 5 riyaziyyat və 3 fizika kitabının eyni fəndən olan kitablar yanaşı olmaq şərti ilə eyni fəndən olan kitablar yanaşı olsun. Necə üsul hücumə olar? Baxın, riyaziyyatlar əvvəldə qeyd eləmişəm 5 dənə riyaziyyat, sonda da qeyd eləmişəm 3 dənə fizika. Çünki bunlar ayrılmaz istətdə. Bunun başqa bir hal da var axı. 3 dənə fizika əvvəldə gələ bilər, sonda da gələ bilər 5 dənə riyaziyyat. Onda 2 dənə hal yaranır burada. Yəni 2 faktorial bu. 2 faktorial bu. Ve bunlar riyaziyyat öz arasında 5 faktorial yer değişir. 5 faktorial yer değişir riyaziyyat. E, ee, fizikada öz arasında 3 faktorial yer değişir. Ona göre zamız olur. Y variantı. 5 faktorial riyaziyyatın yer değişmesi. 3 faktorial fizikanın yer değişmesi. 2 faktorial da əlavə buna vurulur ki. Riyazət əvvəldə gələ bilər, riyazət birləşmələri. Bir də fizika birləş. İki dənə hal var. Ona görə 2-yə də vurulub, olur sənin cavabın E variantı. 28 çox asan sualdır. Əgər bu bölməyənə taşısansa. 5 dənə fərqli kitabım var, rəfə yan-yana düzməz. Neçə fərqli üsulla? 5 faktorial üsulla. Yəni 5 dənə fərqli kitabın yer dəyişməsidir burada. 5 faktorial da sənə verir 120, cavab olur E variantı. 29. Deyir ki, 1 2 3 4 5 rəqəmlərindən istifadə edə Neçə üç rəqəmli natural ədəd düzmək olar? Fərqlidir, demir ki, rəqəmlər fərqlidir, demir də, düzdürmü? Ona görə mən üç rəqəmli şərti olaraq 3 dənə xətt qoymuşam və birinci yerə bu 5 dənə rəqəmlərin birini seçə bilərəm. İkinci yerə 5 dənə rəqəmlərin birini seçə bilərəm, çünki təkrar ola bilər. Üçüncü yerə də 5 dənə rəqəmlərin birini seçə bilərəm. Ona görə 5 * 5 * 5 = 125. Yəni düzgün cavab B variantı. 30-cu sual. 30-cu sual çox maraqlı sualdır fikirim. 30-cu sual çox maraqlı sualdır. Deyir eyni formada, eyni formada dediyi üçün Yəni burdan fərq maraqlı deyil. 3 dənə sarı necə düzülsün? Axır 3 dənə sarıdır. Yəni necə deyirəm? 3 dənə sarı tox ki sarı, sarı, sarı yazdnsa, vəssalam, bu bir dənə haldır. Yəni bu birinci ilə ikinci, birinci ilə axırıncı sarının yerdəyişməsi nəzərə alınmır. Çünki formallara eynidir. Ona görə 3 dənə sarıya, 2 dənə göyə və 4 dənə qırmızı qutu deyir ki, qırmızılar yanaşsın, hamısı yanaşı olmaq şərti ilə deyib. 4 dənə 4 dənə qırmızı qutu hamısı yanaşı olsun. Ona görə Ona göre bu dört tane kutuya bir tane kim bakacağım? Elbette buna üç tane kim bakacağım? Buna iki tane kim bakacağım? Buna bir tane kim bakacağım? Dört tane kutu, elbette dört tane kutu, kırmızı kutu yanaşır da elbette hara eder, özünü yapar, dikler, üçünü de. Ona göre buna bir tane kim bakacağım? Üç tane, iki tane, bir tane. Olur neyse de altı tane. Bu altı tane olur bize altı faktor Ama bir de altı faktor yal. Bölümse niye üç faktora yazmışam? Çünki burada təkrarlanma var. Fikir verin, 3 dənə sarı bizdə, üçü də eyni daxil eyni forma deyib. Deməli 3 dənə təkrar var burada. 3 dənə faktoryal. Həmçinin 2 dənə göy var. İkisi də eyni daxil forması. Ona görə 2 faktoryal təkrarlanma var. Təkrarlı permutasiyaya görə 6 faktoryal bölünsün 3 faktoryal vur 2 faktoryal bizə verəcək 60. Bunu hesablasaz bu yerini. NC e 60. Düzdürmü? Vəssalam. Sənin cavabın olacaq C variantı 60 30-cu sualdır. Yəni bir də de deyirəm. Eyni formada olduğu üçün təkrarlı permutasiyadır. Bunu bildik. Və o 4 dənə qırmızı var ya, ayrılmaz hissə. Ona bir dənəkin baxıram. 3 dənə burada sarı var, 2 dənə göy burada var, 1 dənə də burada tutaq ki, qırmızı var. 6 dənə də ümumi. Ona görə ümumi bizdə 6 faktorialdır. 3 dənə faktorial sarıların təkrarına görə, 2 dənə də göyün təkrarına görə 2 faktorial. Ona görə bunu hesablayıb 60 cavabını alırıq. 31 asan sualdır, demək olar. Kombinzonu kimdirsə asan sualdır. Deyir, mağazada 8 fərqli köynəyi var, 5 fərqli qalstuk var. Bunların arasında bir dənə köynəy seçməliyəm, bir dənə qalstuk seçməliyəm. Bu da kombinzon əmələ gələcək. Çünki <coughs> və vurulma prinsipi ilə. Çünki və bağlayıcısı olduqda vurmadır, yadda saxlayaq. Vəya bağlayıcısı onda toplamadır. Və bağlayıcısı varsa deməli vurma olacaq. Kombinzon 8 dənə köynəy arasından bir dənə köynəy seçməliyəm. Yəni kombinzon 8-dən 1 və 5 dənə fərqli qalstuk arasından da bir dənə qalstuk seçməliyəm. Kombinziya 5-dən 1. Kombinziya 8-dən 1-i kombinziya 5-də 1-ə vuranda ümumiyyətlə yadda saxlamaq lazımdır ki, ümumiyyətlə 8-dən 1, 16-dan 1, əla 8-in özünü verir. Məsəl üçün deyirəm 16-dan 1. 8-in özünü verir. Yəni 8 vurulsun 5 yazmışam burda. Olubsa cavabın 40. Düzgün cavab olacaq E variantı. 31-ci sualda. 32-ci sualda bu tipləndir. 6-dan kişi varsa, bu kişi 6-dan kişidən 4 kişini seçirəmsə, kombinziya 6-dan 4 vurulsun çünki və bağlayıcısı var burada. Burada və bağlayıcısı var. vurulsun 4 dənə qadın arasından da 2 dənə qadın seçməliyəm. Deməli kombinasiya 4-dən 2. Kombinasiya 6-dan 4 15 eləyir. Kombinasiya 4-dən 2 də 6 eləyir. 15-i 6-ya vuran da 90. Yəni cavabımız olacaq A variantı 32-ci sualda. 33. Mətte elementli alt çoxluqları falan tapmaq üçün kombinasiyondan istifadə olunur. Neçə elementli alt çoxluqları tapmaq üçün kombinasiyondan istifadə olunur? Yadda saxlamaq lazımdır. 8 elementli bir çoxluğun 3 elementli alt çoxluğunu tapmaq üçün kombinasiyon 8-dən 3-ə hesablama kifayətdir. Kombinasiyon 8-dən 3. Kombinasiyon 8-dən 3-ə hesablamaq üçün 8 * 7 * 6 yazdım. 1 2 3, 1 2 3 ilə 6 ixtisar getdi. 8 * 7 = 56 olacaq sualın cavabı. Yəni E variantı. 34. 34-də bizdə çoxluq məsələsidir. Deməli sinifdə ingilis dili bilən 16. Yalnız ingilis demirəm, diqqətli olaq. İngilis dili bilən 16 şagirddir. Almanca bilən 14 şagird var. İngilis dili və ya Almanca bilən, yəni sinifdəki olan şagirdlərin sayı 32-dir. İngilis dili və ya Almanca bilən. Buna görə hər ikisini bilənlər soruşulur bizdən. Fikir verim. Belə bir diaqram qurmuşam burada. Euler diaqramı. Alman dili bilənlər, ingilis dili bilənlər, ay ilə i ilə işarə eləmişəm və bunlar ümumilikdə 32 nəfər olduğu üçün alman ingilis biri 32 yazmışam yuxarı 32 də bilməyik. Və hər iki dili bilənləri x demişəm. Axı mənim demişdi almanca bilənlər 24 nəfər idi. Ona görə də yalnız almanca bilənlər olur sən də 24 - x. Yalnız ingilis dili bilənlər daha doğrusu ingilis dilə bilənlər 16 nəfər demişdi axı. Yalnız ingilis dili bilənlər olur 16 - x. Və bunların üçünün cəmi, yəni 24 - x + gələnsin x^16 - x cəmi 32 nəfərdir. Düzdümü? Düzdüm. Burdan həll eləyib bu tənliyi. x-i alaraq 28. X, alar x nə idi demişdim hər iki dili bilənlərə? Məndə də zətfə 34-cü sualda hər iki dili bilənləri soruşur. Yəni cavabımız olacaq C variantı. 35. 35 daha çox maraqlı sualdır. 35 hmm, daha çox maraqlı sualdır. Niyə? Fikirin. İki rəqəmli iki rəqəmli. rəqəmli soruşur ha bizdən. İki rəqəmli natural ədədlərin neçəsi 3 və ya 5-ə bölünür. 1 var və ya 5-ə bölünür. 1 də var, 3 və 5-ə bölünür. Bunlar ara-arəli şeylərdir. 3 və ya 5-ə bölünürsə, deməli ayrı-ayrı halları tapıb toplamaq lazımdır. Yəni birinci halda 3-ə bölünənlər, fikir verin, birinci halda yazmışam 3-ə bölünənlər. 3-ə bölünənləri tapmaq lazımdır. Bunun üçün nə edirik? Əslində bu tapdığımız dediyim bu üsul ədədi silsilədən yaranır. Sadəcə ədədi silsiləni də bura qatmıb, riyaziyatı bura qatmıram. Bu şəkildə yazıram. Əslində bu ədədi silsələdən yaradır. Nə isə, 3-ə bölünənləri tapmaq üçün, ümumiyyətlə bölünənləri tapmaq üçün ən maksimum lazımdır bizə. Yəni ən böyük 3-ə bölünən, tutaq ki, bir də ən kiçik 3-ə bölünən lazımdır, bir də artış miqdarı lazımdır. Yəni artım. 3-ə bölünənlər necə artır? 5-ə bölünənlər necə artırır? Baxın, ən böyük 3-ə bölünən ədəd 99. Çıxılsın ən kiçik 3-ə bölünən iki rəqəmli ədədlərdən söhbət gedir ha. Eləyirsən də 12 ən, ən kiçik 3-ə bölən ədəd. Üzərinə gəlirəm, qutarmıram. Üzərinə gəlirəm həmin o artım miqdarını. Yəni 3-ü 3-ə bölməyə axtarmıram, deməli 3-ü gəlirəm üzərinə. Və bölürəm artım miqdarına 3-ə. O 99-dan 12 çıxıb üstünə 3 gəlib 3-ə böldüydə alıram 30. Düzdürümü? Düzdür. Aldım 30. Və 5-ə bölənləri də belə tapıram. İndi mən də keçirəm ikinci hala. 5-ə bölənləri axtarıram. 5-ə bölənlər mənim ən böyük iki rəqəmli 5-ə bölünən 95-dir ən kiçik iki rəqəmli ədəd 10dur. 5-ə bölünən. 95-dən 10-u çıxıb artıq miqdarı 5-ə bölənlər nə qədər 5-5 artırda? Üzərinə 5 gəlirəm. Artıq miqdarına qədər idi 5-ə bölürəm. Bunu hesablayıb 95-dən 10 çıxıb üstünə 5 gəlir, 5-ə böldükdə əldəyər bizim cavabımız 18. Bilmişəm 18. Və nəticə olaraq mən demişdim ki, və ya deyə bu hallar hamısı toplanacaq axı. Ona görə bu 30-la bu 48 18 toplanır, alınır 48. Həqiqətən də Bizim cavablarımız arasında 48 var. Amma 48-i kim seçərsə səhv eləyər. Çünki bunlar arasında 3-ə və 5-ə bölünən arasında. Bunların ikisinə bölünən var. Yəni 3-ə 5-ə eyni zamanda bölünənlər var idi. Onları mən çox hesablamışam bu 48-in içində. Ona görə ayrıca onları tapıb çıxacam bu 48-dən. Yəni ki 3-ə 5-ə bölünən ümumiyyətlə nə demək idi? 15-ə bölünən demək idi. 3-ə 5-ə bölünən ədədlər 15-ə bölünən ədədlərdir. Aha. 15-ə bölünən maksimum 2 rəqəmli ədəd 90-dır. Çıxıram 15-ə bölünən ən kiçik 2 rəqəmli ədəd 15-dir. 15-ə bölünən ədədlər necədir? 15, 15 artır. Üzərinə 15 artımı gəlirəm və bölürəm 15 artımı. Bunu hesablasam 90-a 15 çıxıb üzərinə 15 gəlib 15-ə bölsəm alaram 6. Həmin bu 6-nı çox hesablamışam mən. Həmin o 48-in içində. Ona görə 48 cavabından 6-nı çıxsam alaram 42 və nəticə olaraq cavabımız olacaq 42. 35-ci sualda cavab olacaq B variantı. Çox maraqlı sualdır. 36. 36-cı sualda yenə çoxluq məsələsidir. Deməli 40 nəfərlik sinifdə ingilis dili bilənlərin sayı 24. Yalnız demirəm. Almanca bilənlərin sayı 10-a bərndir. Hər iki dili hər iki dili bilməyən, deməli yeni bir çoxluq da lazımdır. Hər iki dili bilməyən onun nə qədər? Yeni çoxluq lazımdır. Şik verin qeyd eləmişəm. İngilis dili bilənlər, almanca İngilis dili bilənlər i ilə Almanca bilənləri ay ilə işarələmişəm və bir də nə çoxluğu yazmışam, onu qeyd eləmişəm ora. Yəni bu çoxluq aid deyil o həmin ol. Hər iki dili bilməyən deyib o nəfər. Aha. Və ümumilikdə 40 nəfərdir. Nə etmişəm? X demişəm hər iki hər iki dili bilənlərə x demişəm. Onda ingilis dili bilənlər 24 nəfər demişdi axı. Yalnız ingilis dili bilənlər 24 - x olacaq. Yalnız alman dili bilənlər deməli alman dili bilənlər 12 nəfər idi axı ümumilikdə. Yalnız alman dili bilənlər 12-x olacaq. Və bunların üçünün cəmi, fikir verin, e 24-x, lap burdan baxaq. E 24-x + x, x. + 12-x 30 olacaq. Niyə? Çünki ümumi 40 nəfərlidir, fikir verin. Ümumi 40 nəfərlidir, 40 nəfərlik sinif idi. 10 nəfər də heç bir dil bilmir. Deməli dil bilənlər ümumi bir yerdə 40-10, yəni burdakı 10, Yardır, ayrı çoxluqdakı 10 cəcə 30 eləyəc. Və bu üçünün cəmi, bu çoxluqda olanların cəmi 24 - x x 12 - x. Bu üçünün cəmi 30-a bərabər olmalıdır. Mən də o üçünün cəmini toplaymışam: 24 - x + gəlsin x + gəlsin 12 - x = 30 eləmişəm. Oradan x-ı almışam 6. X tapdığım nədir? Hərəkət edili bilən. İndi baxın. 36-cı sualda görün nə soruşur? Hərəkət ediliblər neçə dəfə? 6 nəfər. Yəni 36-cı sualda cavab olacaq B variantı. 37. 37-də də çoxluq məsələsidir. Azərbaycan və alman dili dillərinin istifadə olunduğu bir qrupun yarısı hər iki dildə danışa bilir. Azərbaycanca bilənlər, almanca ancaq ancaq almanca bilənlərin sayı ancaq Azərbaycanca bilənlərin kimisindən bərabərdir. Almanca bilən 20 nəfərdir. Neçə nəfər Azərbaycanca danışa bilir? Neçə nəfər Azərbaycanca danışa bilir? İndi fikrinizi verin. Azərbaycanla alman dilini qeyd eləmişəm burada və ümumi sayı y demişəm, deyəcəm deyə? Y demişəm. Alman yalnız alman dili bilənlər, yalnız Azərbaycan dili bilənlərdən ancaq az. 2 dəfə çoxdur. Ancaq Azərbaycan dili bilənləri x demişəm. Ancaq Azərbaycan, alman dili bilənlər 2x olub. 2 dəfə çoxdur axı. Aha. Və demişdik orada azər hər iki dili bilənlər, hər iki dili bilənlər. Ümumi Azərbaycan alman dili bilənlərin, yəni ümumi adamların sayı adamların sayının da yarısı qədərdir. Ümumi adamların sayı y demişəm mən. Onların yarısı qədərdir. Onda orta istifadəmən y/2 yazmalıyam. Y-nin yarısı. y/2. Aha. Bunu da bildik. Və və bu tənlikdən, bu tənlikdən mən nə alıram? x, y/2, 2x. Bunların cəmi, baxın, x + y/2 + 2x bərabər y olmalıdı. Ümumi adamların sayı. Çünki ümumi adamların sayı y demişəm. Bərabər de y. Bu tənliyi həll etsəm, bu tənliyi həll etsəm. Alaram ki, 3x e, = y/2, oradan da alaram ki, y = 6x-a. y = 6x-a. Bu qalsın. Sonra əlavə bir şərt verir mənə. Deyir ki, almanca bilənlər, yalnız demir ha, almanca bilənlər 20 nəfərdir. Aha. Almanca bilənlər, hər iki dil bilənlər y/2, üstə gələsin 2x, yalnız almanca bilənlər. Bunlardır. y/2 + 2x beraberdir. Y'in yerine 6x yazıram. Çünkü y beraber 6x yazmışam. Bakın almışam. Y'in yerine 6x yazdım. 6x bölü 2 üstüne 2x. Bize vereceği 6x 2'ye bölündü 3x. 3x'in 2x kendine vereceği 5x. Bu dediğine göre Alman dili bilenler bu 5x yani 20'ye beraberdir. Ona göre 20'ye beraber vermişim. X'i oradan almış ha. 4. Eğer x 4'tü ise y demiştim ki 6 x'ti. 6 vur 4'ten de y aldım 24. Düzdü. Düzdür. İndi bizə deyir ki, neçə nəfər Azərbaycanca danışır? Yalnız yox ha, neçə nəfər Azərbaycanca danışır. Baxın, Azərbaycanca olan hissəyə gedirəm. X-i mən nə tapmışam? 4. Bura 4 yazdım. Y-ni almışam 24. İndi onda hər iki dili bilən nə olur? 24 bölünsün 2. Bax y/2 yaz bax orta hissəyə. 24 bölünsün 2. Iki. Hər ikili bilən 24 bölünsün 2, yəni 12 olur. Azərbaycan olan ərazi nə olur? 4 burdan, 12 burdan, 16. Deməli, deməli Nəsinə və Azərbaycan dilində danışa bilir. 4 12 16. Yana A variant yani, 37-ci sualdır. 38. 38-də, 38-də fikirlərin maraqlı bir həll yolu var. Fikirlərin. 38-də futbol, voleybol, basketbol oynayanların heç biri oynayanlarla, heç birini oynamayanlardan təşkil olunur. Deməli, futbol oynayan var, voleybol oynayan var, basketbol oynayan var. Heç birini oynamayanı da var. Ola bilər ki, heç birini oynamasın. O da var. Aha. Və ən azı 2 oyun oynayanlar 30 nəfər, ən çoxu bir oynayan 20 nəfər, ən çoxu 2 oyun oynayanlar 45 nəfərdir qrupda hər üçünü oynayanlar. Mən şərtə olar da nə etmişəm? Oynamayanlara fikir verin bax bu hissədədir. Oynamayanları 0-lan göstərmişəm, 0 yazdığım oynamayanlardır. 2 oyun oynayanlar 2-dir, 3 oyun oynayanlar 3-dür, 1 oyun oynayanlar 1-dir qeyd eləmişəm. İndi bizə demişdi ki, baxın bizə demişdi ki, ən azı 2 oyun oynayanlar 30 nəfərdir. Ən azı 2 oyun oynaması üçün Bu ən azı 2 oyun oynayan nə deməkdir? Yəni 2 oyun oynaya bilər, 3 də oyuna oynaya bilər. Yəni 2 oyunda oynaya bilər, 3 də oyuna oynaya bilər. Oyun oynaya bilər. Deməli, 2 oyunda oynaya bilər, 3 də oyuna oynaya bilər, deyə şərtə əsasən 30 götürdüm. Tamam. Və növbəti cümlədə bizə nə deyir? Ən çoxu 1 oyun oynayan 20 nəfərdir. Ən çoxu 1 oyun isə ya oynamayıb, ya da bir dəfə oyun oynayıb, maksimum. Ona görə oyna bilmə, oynamamayan amma 0 demişdim. 01-lə də qeyd eləmişəm 20-ni. Şüvərin şey 01-in qarşısında 20 yazmışam. Aha. Və ən çoxu 2 oyun oynayanlar 45 nəfərdir. Ən çoxu 2 oyun oynayan nə deməkdir? Yəni ki, bu oynamaya da bilər, bir oyunda oynaya bilər, 2 oyunda oynaya bilər. 3 oyun oynaya bilməz. Ona görə 0 1 2 yazmışam. Yəni oynama bilərlər bir oyunda oynadılar, 2 oyun oynaya, bilər, oynaya bilər. Ən çoxu 2-dir. 012-ni yazmışam 45 nəfər. İndi nə etmişəm? Hə? Bax. Mən demişəm ki 01 20-dir. Elə demişəm də. Onu mən nəzərə almışam, 01-i nəzərə almışam, bax bu 3-cüdə. Bu 3-cüdə 01 20-dirsə, bu 2-nin payına nə qalır? Yəni 20-nin üstünə nə gələndə 45 eləyib burada? 20-nin üstünə nə gələndə 45 eləyib burada? 20-nin üstünə 25 gələndir. Deməli ancaq iki oyun oynayanlar, iki oyun oynayanlar 25 nəfərdir. Ona görə bunu nəzərə almışam yuxarıda. İki oyun oynayanlar əgər 25 nəfərdirsə, ha, baxın bu hissə. 25 nəfərdirsə. Onda üç oyun oynayanlara bu 30-dan həmin o 25 nəfəri çıxsa, 30-dan həmin o 25 nəfəri çıxsam, üç oyun oynayanlar olacaq. 30-dan da 25 çıxanda nə qalır? Üç oyun oynayanlar da bizdə olur 5 nəfər. Məndən də elə onu soruşu, deyir qrupda Hər üçünü də oynayan neçə nəfər var? Qrupda hər üçündə oynayan neçə nəfər var? 5 nəfər. Olacaq B variantı. 38-ci sualdır. 39. O Stokost -da, da çoxluq verib, deməli kombinzondur, amma necə kombinzondur? Deyir ki, ən çoxluğu verlib, A, B, C, D yəf hərfləri var. 4 elementli çoxluq düzəlməliyik. 4 dənə xətt çəkmişəm, fikri verim. Burada 4 dənə xətt çəkmişəm. Deyicəm A-nı niyə qeyd eləmişəm? 4 element çoxluğunun neçəsində A iştirak edər deyir. Yəni A iştirak edəcək mütləq. Yəni bu artı şərti olaraq yazacağam A-nı əvvələ. Ola bilər ki A-nı məsəl bura yazım. 3-cü yazaq. Fərqi yoxdur, onun yerinin fərqi yoxdur. Bu üçoxluqda A olacaq axır evvel. Amma 3 dənə yerin boş qalır. Onu doldurmalıyam kombinzonla. C də iştirak etməz deyir. Ona görə mənim bu çoxluğumda fikir verin, ayınca C-nin üstünə xəç çəkdim. A istifadə olundu, C də istifadə olun olunmasa da olmayacaqı burada. C-dən istifadə eləyə bilmərəm mən. Mənim əlimdə nə qaldı? B, D, E və F. 4 dənə qaldı. 4 dənə hərfdən 3-ünü seçməliyəm, çünki mənim artıq bir dənə yerim dolu bax, A üçün dolub. 3-ünü bura seçməliyəm, ya bura, ya bura, ya da axıra. Ona görə kombinzon həmin də 4 dənə hərfdən, yəni 4-dən 3 dənə seçim var. Kombinzon 4-dən 3. Kombinzon 4-dən 3-ü də hesablayanda alarıq ki, biz cavabı 4 da biz də hardadı? Deməli 39-da da, da cavab olacaq C variantı 4. Növət axırıncı bu videonun axırıncı sualı, 40 40-cı sual. Bu da çoxluqlara aiddir. Deməli idman klubunun 70% futbolçu, yalnız demir ha. 40% basketbolçudur. 10 nəfər həm futbolçu, həm də basketbolçudur. Bax 10 nəfər ikisinə də aiddir. Ancaq futbol oynayanları soruşur. Fikir şey verin. Burada qurmuşam Venn diaqramını. Futbol oynayanlar, bu ilə işarələmişəm basketbolu bu ilə. Ümumi adam sayını X demişəm. Və 10 nəfəri qeyd eləmişəm orta hissədə çünki hər kəsə aiddidir. Həm ondan, həm ondan. Aha. Deməli oncaq yalnız futbol oynayanlar nə olur? Deməli e, faizə görə 70%ə görə bu 70% ümuminindir, yəni x-in 70%. X-in 70% də 0.7x deməkdir. 0.7x-dan onu çıxanda yalnız futbol oynayanları alıram. 0.40% də 0.4x deməkdir. 0.4x-dan da onu çıxanda yalnız basketbolu alıram. Və yalnız futbol hərəkət oynayanlar idman növü ilə. Bir də basketbol oynayanlar toplasan, baxın, 0.7x 0.7x - 10 + 10, 10. 10 hər ikisi oynayanlar. + 0.4x - 10. Bu üçünün cəmi x-a bərabərdir ümumi adam sayına. X demişdim də, bərabərdir x-a. Bu tənliyi həll etsək, alarık x = 100. Yəni adamların sayı 100 imiş. Ümumi adamların sayı. Ümumi adamların sayı 100 imiş. Məndən başqa sələ soruşur. Mənə deyir ki, ancaq Ancaq deyir ha, ancaq futbol oynayanlar neçə nəfərdir? Ancaq futbol oynayanlar bizim diaqramda hansı hissə idi? Baxın bu hissə idi. Yəni 0.7x - 10 idi. Ona görə mən də yazıram ki, 0.7 * x, x-ə 100 tapmışam. Ona görə vurdum 100-ə. * 100 - 10. 0.7-ni 10 100-ə vura biləndə 70, 70-dən 10 çıxanda 60. Yəni yəni ancaq futbol oynayanlar neçə nəfərdə? 60 nəfər B variantı 40-cı sualda. Hələlik bu qədər. Diqqətinizə görə minnətdaram.